Məziz bura bax TV kanalı izləyicilər və dostlarım və tanışlarım. Bildiyiniz kimi çox uzun vaxt yox idim mən. YouTube kanalında biraz işlərim olurdu. Və davam videolar çəkəcəyəm daima. Şəhərin gözəlliyi haqqında və gördüyünüz kimi indi hal-hazırda şəhərin mərkəzindəyəm. Çalışdım gədəliklə. Gözəl videolar çəkirəm və sizə təqdim edirəm. Burada Qovuş mərkəzindəyəm. Burada narın gördüyünüz kimi. Deməli, Fəvrallar meydanı sayılır bura. Tarqovi köyünə rus adı ilə gedir. Hal-hazırda təzə adlan Fəvrallar meydanıdır. Fəvrallar caddəsi. Çünki burada fontan çoxdur, ona görə Fəvrallar meydanı qoyublar. Dostlar, bilirsiniz ki, uzun zamandır yox idim. YouTube kanalımda aktiv deyildim. Yəni, nə barədə? İşlərim var idi, biraz da istirahatə gedib çıxmışdım. İndi çalışdım, gəlcəyə yeni videolar qoyacağım və çox sağ ol ki, bu videoları dəyərləndirirsiniz və baxırsınız və kanala abunə olun. Hər zaman like basın. Aktiv olmağı unutmayın. Gördüyünüz kimi, hal-hazırda Fəvrallar meydandayım. İndi düz gedirik. Hava da gözəl, hal-hazırda gün olanda çıxıb gəzmək olmaq. Çünki hava isti olanda olmaz çox gəzmək. Ona görə mən çalışdım gədəliklə hava qaralanda. Yəni, axşama doğru çəkirəm. Biraz gün düşən kimi çalışdım, gədəliklə çəkib göstərirəm. Bildiniz kimi, həm də telefonumu değişmişəm, təzə bir telefon almışam. Artıq Note 5-lə çəkirdim həmişə. Samsung Galaxy Note 5-lə çəkirdim. İndi hal-hazırda Note 8-lə çəkirəm. Biraz bu, dedim, bunu da test edəyik, bu video çəkilişləri. Gördüyünüz kimi, turistlər də çoxdur şəhərimizdə. Hər il yayda Ərəblər, şərq ölkələrindən, Türkiyədən, qardaş Türkiyəmizdən, Ərəb ölkələrindən, Səudiyyədən, Rusiyadan, İrandan və Avropa ölkələrindən, Almanyadan, Fransadan gələn turistlər çoxdur. Ona görə gördüyünüz kimi, indi axşam hava qaralan kimi lap çox adam olacaq. Xeyli insan olur burada. Çünki hava sərin olur axşam vaxtı. Rahat gəzmək olur. Günün altında çox adam gəzə bilmir. Siz bildiniz ki, mən əvvəllər kanalımda baxsaq, çox videolarım var və orada Bakı haqqında çəkmişəm. Axşam vaxtı da çəkmişəm. Gün orta vaxtı da çəkmişəm. Şəhərin bütün bölgələrini çəkirəm, yerlərini çəkirəm, küçələrini çəkirəm, yaxşı gözəl yerləri. Çalışdım gəzəli muzeylərə də gedirəm, oraları da çəkirəm. İndi inşallah imkan olsa hələ hansı yerlərə gedməmişəm, o yerləri çəkib göstərəcəm sizə. Gördüyünüz kimi. Bakı çox gözəldir, özünüz bildiyiniz kimi. Qafqazda bəlkə də ən gözəl şəhərimiz bizim paytaxtımız Bakıdır. Yəni, heç bir düzünü danışaq da, tərifləməyə qalsın bir yana. Tiflisdir, hələ laf Ermənistanın başkəndi olsun, Yervan. Onlar çox belə baxandı, gözəllik baxımından, zəngin baxımından. Bakı daha zəngindir, yəni Qafqazda. Daha zəngin, daha gözəl, daha cəlb eləyən. Amma mən özüm Tiflisdə olmuşam, bildiyiniz kimi, bəlkə videolarımda var Tiflis videolarım. Heç xoşuma gəlmədi şəhər. Yəni ki, gəzməyə dəyər, amma 3 gün bəsdir orada gəzməyə. Yəni, artıq gəzməyə dəyməz. Amma Bakı elə bil ki, insanı çəkir, turisti çəkir özünə. Bakı üçün mən inanmıram ki, 3 gün gərə bir azıb 10 gün qalasan, bir gəzəsən. Çünki Bakı'nın tək Bakı yox. Bakıda çox gözəl yerlər var. Rayonlara da gedənlər var, çoxdur. Ona görə çalışmaq lazımdır. Uzun müddətli götürəsən. Kim gəlirsə Azərbaycana. Hamımızı dəvət edirəm. Türkiyədə qardaşlarımızı, Türkiyə türklərini. Hamımızı, qardaşlarımızı təbrik dəvət edirəm Azərbaycana. Yəni, Bakını gəlin, gəzin. Burada da bildiyiniz kimi keçən ildə Alman sosisləri idi. İndi adını dəyişdirdilər, qoydular. Bilmirəm, adı yoxdur. Üstünə qril, kömür kimi yanır. Artıq bu küçə Tarqovu küçəsi, yəni Fəvrallar meydanıdır.
mənim də xoşum gəlmir Tarqovu sözündən. Yəni Tarqov rus sözüdür. Rus sözünü bildiyiniz kimi çox istifadə eləmirəm mən. Öz dilimiz, öz ana dilimiz var. Çalışmaq lazımdır öz ana dilimizdən istifadə eləyir. Çünki fikir verir söz misal üçün Türkiyənin özündə Taksim meydanı deyirlər də. O meydançadır, hardan turistlər çox gedib gəzir. Ən gözəl, ən turistlərin getdiyi gəldiyi yer. Türkiyənin elə bilir ki, ən gözəl yerlərindən şəhərin mərkəzi Taksim meydanı deyirlər. Bizdə də Fəvvarələr meydanı deyirlər. Şəhərin mərkəzi də demək olar. Amma Tarqovu mən o sözü qəbul eləmirəm, çünki Tarqovu rus sözüdür. Çalışmaq lazımdır, ova ki, ümumiyyətlə o sözü istifadə eləməyəsiniz. Bildiyiniz kimi dostlar, açıqı burada gördüyünüz kimi turistlər çox gəlir. Turistlərlə çalışmaq lazımdır, ünsiyyəti xarici dildə qurmaq lazımdır. Yəni, çünki xaricdən gələnlərdir. Amma ki, mən bir dənə nəyi başa düşmürəm ki, azərbaycanlılar öz aralarında çox, demirəm hamısı, şəhərdə, mərkəzdə görürəm də, rus dilində danışır. Yəni, axı biz azərbaycanlıyıq, bizim öz dilimiz var, dövlət dilimiz var, da, ana dilimiz var. Biz ana dilimizi qoruyub saxlamalıyıq, yaşatmalıyıq. Yəni, bizim dilimiz bizim mövcudluğumuzu bir sübutudur. Yəni ki, əgər bizim dilimiz olmasa, deməli, Azərbaycan xalqı da olmaz, milleti də olmaz. Ona görə azərbaycanlılar bəzilərdə indi öz aralarında rus dilində danışmağına görə mən bir öz ana dilinə bir, nə bilim, sevmədiyindən irəli gəlir, ya hörmət qoymadığından irəli gəlir. Demirəm mən, ola bilər, amma rusdan xarici vətəndaşlarla danışsınlar, Rusiyadan gələn qonaqlarla danışsınlar. Amma öz aralarında niyə görə rus dilində danışırlar, mən bir dənə onu başa düşmürəm. Hara gedirsən, müraciət Azərbaycan dilində olanda rus dilində sənə cavab verirlər. Deyirsən ki, niyə görə rus dilində danışırsan? Mən axı azərbaycanlıyam, mən sənə müraciət Azərbaycan öz ana dilimdə deyirəm. Bu dövlət Azərbaycan dövlətində yaşayıram. Bura Rusiya deyil, axı mən rus dilində sizinlə danışım. Siz mənə müraciət Azərbaycan dilində olubsa, cavab da Azərbaycan dilində olmalıdır. Çoxsu bəlkə də rus dilində elə başa çıxıb prestijli dildir, güya ki, çox belə zəngin dildir bunlar çoxun. Güya ki, Azərbaycan dilində danışanlar ikinci sortdur. Yəni, mən bilmirəm da, başa düşmürəm. Yəni, mən demirəm mən, Allaha çox şükür, əvvəlki illərə nisbətən bizdə dilə bağlı daha çox təbliğ aldıq. Yəni ki, insanlar dilini sevir, ana dilində çox danışmağı sevir və get-gedə də çox alır. Yəni, demirəm, əvvəllər, məsələn, rus vaxtında düzdür. İndi biz əvvəllər Rusiyanın tərkibində olmuşuq, yəni SSR vaxtadır. Zaten. Allaha şükür, 25 ildir biz müstəqil ölkəyik. Bizim öz dilimiz var, ana dilimiz var. Ona görə çalışmaq lazımdır, öz dilimizə danışaq. Misal üçün, filmləri götürək də, kinoteatrlarda filmlər gedir burada. Çoxsu rus dilindədir. İndi əhalimizin 10 milyon əhalidir, düzdür. Əhali olsun, lap tutaq ki, Bakı şəhərin tutaqda, tutaq ki, olsun 100 min, 50 min insan rus dilində danışır. Bəs qalan bu əhalinin yad dilində danışır, çoxsu bilmir xarici dili. Bəs bunlarca getsin, otursunlar filmlərə baxsınlar rahat, kinoteatrlarda. Bax, bunu da nəzərə almaq lazımdır. Ona görə çalışmaqla bu filmlərdə də tərcümə Azərbaycan dilində olmalıdır. Mən çox bunu istəyirəm. İndi yavaş-yavaş görürəm, get-gedə irəliləyiş var. Azərbaycan dilində filmlər tərcüməsi dublyaj eləyirlər filmlərdə, kinoteatrlarda. Ona görə edəm, xaricilərlə xarici dil bilmək yaxşı şeydir. Öyrənmək yaxşı bir şeydir. Bunu səhv anlamayın. Sadəcə bu dili harada və necə istifadə eləmək qaydası olmalıdır. Yoxsa durub mən öz vətəndaşımla, niyə xarici dillə danışmalar? Mən öz doğma dilim var, öz gözəl dilim var, zəngin dilim var mən. Bizim doğudan həqiqətən ki, Azərbaycan dili çox gözəl dil. Ona görə çalışın hamımız doğma dilimizə danışın. Çalışmaq lazımdır, xarici də lap gəlsə, uzun müddət Azərbaycanda gəlsə, bizim ana dilimizi öyrənməlidir. Çünki uzun müddət bu qalmaq istəyir burada. Ona görə. Burada gördüyünüz kimi kafelərdir. Açıq kafelərdir gördüyünüz kimi. Gözəl kafelər. Burada Smith sarayıdır. Mən əvvəl çəkib qoysatmışdım. Qışda idi deyəsən. İndi görürsünüz kimi yaydır. Yayda çəkib görsədirəm Smith sarayı. Burada kafeteriyadır. Dönər kebab yapılır. Dönər. Atilla onun gəlmiş. Üst kimi bura
Keçən dəfə bir bloger gəlmişdi erməni. Necə gəlib özünü soxub bura Bakıya Belarusiya pasportu ilə. Çox bizi alçaldıcı bir video çəkib. Valla çox gözəldir Azərbaycanımız. Gözəl qonaqpərvər ölkəmiz var. Gözəl millətimiz var. Niyə belə insanlar var? Mənə başım, nə qanı eləmir bunları? İndi hamını nəzərdə tutmuram. Yaxşı, xoş niyyətdən gələn turistlər həmişə qapı açıqdır. Amma ki, pis niyyətlə gələnlər üçün qapı açıqdır. Yəni. Yox, yaxşı turistlər var. Yəni, görürsünüz, xaricilərdir, gəlirlər, Bakını bəyənirlər. Yəni, bir dəfə gəlməklə də öyle, çox gəlirlər. Bir dəfə gəlirlər, o gedir onu dostuna, tanışına deyir. O, birisi də artıq başlayır gəlməyə. Çünki Bakı gözəldir. Öz Bakının öz stili var, öz turisti çəkmək qabiliyyəti var. Yəni, məsələn, Gürcüstan adam gedir, 3 gün qalır. Bəs eləyir ona, Bakıya gəlir, yenə də gəlmək istəyir. Yəni, mən deyərdim, bəlkə də ərəb turistləri çoxdur Bakıda. İndi bilmirəm, siz yəqin ki, çox çıxırsınız şəhərə. Mən belə başa düşürəm, çünki ruslar da çoxdur, rus turistlər də çoxdur. Biz, mən öz dilimə, öz doğma dilimə çox bağlı insanam, ona görə ana dilimi sevirəm. Çünki bir xalqı, bir dövləti yıxmaq istəyirsən, sonra birinci dilindən başlar. Əgər bu dil, ana dili yoxdursa, deməli, həmin xalqı da yoxdur. Bu da kaloritdir, gördüyünüz kimi. Kafe kalorit, sən indi. Dostlar, mən həmişə çalışdım gələ videoları 10 dəqiqə qoyuram. Çünki insanların hövsələsi yoxdur çox uzun bir videoya baxmağa. 20 dəqiqə, 25 dəqiqəli videolar qoydum əvvəllər. Çox adamlar baxmır, nə barədə baxmır. Mənim videolarını sevə bilir, amma uzun video baxmağa hövsəli yoxdur. İstər mənim videom olsun, istər sizin videonuz olsun, fərqi yoxdur. Uzun video olanda insanın çox hövsələsi yoxdur. Qısa video olanda, 10 dəqiqəlik olanda rahat baxırsan, hissə-hissə bölürəm də mən videoları çalışdım qədər. Bakı şəhərini çəkirəm. Burada da gördüyünüz kimi bir dənə kafedəyim. Bir də nə xoşuma gəlmir. Bu kafelərdə də keçən dəfə mən mövzu açmışdım bir videomda. Ərəb dilində mahnılar gedir. Yəni bu mən başa düşmürəm. Mən Azərbaycandır. Turist gəlir ki, bizim mədəniyyətimizi öyrənsin. Bizim musiqimizə qulaqsın. Bizim yeməklərimizin dadına baxsın. Əlbəttə ki, bizim mahnılar səslənməlidir ki, turist heç olmasa Azərbaycan bayrağı, Azərbaycan milləti bayrağı da məlumatı olsun, bizim mədəniyyətimiz barədə, musiqimiz barədə. Yoxsa ərəb, onsuz da ərəb, öz ölkəsində ərəb dilində mahnıları qulaqsın. Onun nəyinə lazımdır burada gəlsin, ərəb mahnısına qulaqsın. Mən onu başa düşmürəm, o səhv eləyirlər, kafeteri ilələr. Onu yəqin ki, özləri orada yəqin ki, fikirləşərlər ki, düz eləmirlər. Yəni, məndən deməkdir. Burada da Mado kafedir, gördüyünüz kimi. Burada da qabaqda nəsə tikirlər, yəqin o da kafedir. Mado da bildiyiniz üçün çox məşhur bir kafedir. Gördüyünüz kimi bir dənə də kafe var.